Abşeron rayonu Qobu qəsəbəsində taksi sürücüsünə qarşı soyğunçuluq edilib. Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə müraciət edən zərər çəkən sürücü bildirib ki, bir nəfər sərnişin avtomobilə əyləşərək onu qeyd edilən yaşayış massivinə aparmasını xahiş edib. Deyilən ünvana çatanda isə müştəri onun 360 manatını götürərək hadisə yerindən uzaqlaşıb. Qobu polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Abşeron rayon sakini İxtiyar Salah saxlanılıb və o ifadəsində törətdiyi hadisəni etiraf edib. Saxlanılan şəxs narkotik vasitələr aludəçisidir və o bu maddələri əldə etmək üçün qeyd edilən hadisəni törətdiyini bildirib. Taksiyə əl elədim, dedim mən Qobu qəsəbəsinə apar. Oturdum taksiyə əyləşib gəldim Qobu qəsəbəsinə və dedim ünvanına çatdıqda taksi şoförünə dedim. Və məndə pul bitirdi, xırda pulum var, o da dedi var. Cibindən pulu çıxardan zaman əlindən pulu aldım, qaçdım. Götürdüm, pula verdim, kakosundan şüsə aldım, öz tələbatım üçün tək özüm qəbul elədim. Faktla bağlı Qobu polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Abşeron rayon polis idarəsinə göndərilib. Sözü gedən şəxsin Abşeron rayonu, eləcə də paytaxt ərazisində digər qanuna zidd hərəkətlər etdiyi istisna olunmur. İxtiyar Salahlının əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Abşeron rayon polis idarəsinə, Qobu polis bölməsinə, ərazi üzrə polis orqanlarına, həmçinin 102 xidməti zəng mərkəzinin və Nazirliyin rəsmi sosial şəbəkə hesablarına məlumat verə bilərlər.